Doktor bayağı yaxşı məhz. Nördən asan erişkənin başqaca, bir dənə iPhone alıb dərə işləb başlanın başqaca. Özü partdan qayıtsın, datanı görgəndə apam, heç data haqqında höp-höpdən eşitgən mən, gör bir giz çıxamızda ikdən, geçdə yazdır çıxdıq, ertən iş günü çakırtırıb, şundan başına gittik. Dataqa gəlirsən əldən, şu sporta varar edim. Sport, məktəb, büyü, atak boş açadım, bir yaxın qısqası. SMM'de Instagram, telefon, yaxşı çıxırlar deyəndən ki, SMM'ə girib gəldim mən. SMM'deki mobilografiya yenə güç ətirişim. Ki, mobilografiyadan yenə video montaj, yenə 20% motivasiyaya yeb oturan vaxtı, ucu pul tapqandaki yenə bir 50% motivasiya koşu olduğuna, öyle yenə, yenə kursa yazdırışa. Uzaqı bir ayımı, bir ayarlı ay işeyim mən birinci işimdə. İkinci işdə ucu yenə bilimə yeb olub, video olan işlə başlamam. Birinci telefonum Redmi 9 boğam mən. Redmi 9-a mən isminim çirkət gəmə, iyi mobilografiya çirkət gəmə, özüm montajam edib, nət gəməm. Kiyin-kiyin, ucu doğan günümdə apam iPhone app verdi. Pulu yok ya da iPhone app verir. Bir apam kredit alıb app verdi. Bir xayirli bob gittin ha, iPhone alğandan kiyin köp nərsə özgər gittin. Nəsə sizlərə mən, bir restoranda işləyəm ha. Kiyin, aksesuar dükkanda, bıtavo texnika dükkanında işləyəm ha. Vedəm şu SMM manager, imobilografo işləyəm ha. Bu da geçecek saxlanan, bak, az gəncə. Data da alıngan bilimlə köp nərsə də fayda bərgən. Mən 4 xil ustazla okanım olsam, hər bir ustazın özlərinin mışlayansı var. Data, məsələn, işə caylaşqandan mən data gələrdim, köp. Data mənim üçün investisiya deyin gəp olun ama girt gəlindən pişayman olmam, bağlanım yok. Cəlli pul çıxaram, bozakam, azra çapamam, pişaymanı yok. Məsələn, hər tam anlama yerdən verdi ama minin adam bağladı, kuru bağda yürüydü, doğru mu? Bağda yürüydü, bağını atmosferasını bilədi, bağını da netkəsin bilədi. Mən şu tipa bağda adam deyin təsəvvür etsək, mən bir anda data gəlindən ki, bir anda yakuşu yine başqa qoyub. Nə, mış istətədi o adamla. Şöyle gəlindən ki, məndə köp nəsə özgərişim oldu. Çıxalıb data mənə heç qaçan yadımdan çıxmıydı. Kim götər gəlindən deyəndən data, məsələn, birinci oranda apam dursa, ikinci oranda datanı qoysamam bulalım.